Sonsuz həyatın qapısı ölüm. Bəlkə də bu filmi yenidən düşünməniz üçün ölümünüzdən əvvəl sizə tanınmış son fürsət, son xatırlatma, son xəbərdarlıqdır. Siz bu sənədli filmi seyr edərkən bir saat sonra həyatda qalacağınızdan əmin ola bilməzsiniz. Bir saat sonra həyatda olsanız belə, sonrakı saata qədər yaşaya biləcəyinizin heç bir garantiyası yoxdur. Saat deyil, bir dəqiqə, hətta bir saniyə sonra belə həyatda olacağınız qəti deyil. Bu filmi sonuna qədər izləyib bitirəcəyinizin də heç bir garantiyası yoxdur. Ölüm sizə böyük ehtimalla bir dəqiqə əvvəl ölməyi heç ağlınızdan keçirmədiyiniz bir anda gələcək. Qovulmuş şeytandan Allaha sığınıram. De, qaçdığınız ölüm sizi mütləq haqlayacaqdır. Sonra siz qeybi və aşkarı bilənin huzuruna qaytarılacaqsınız. O da sizə nə etdiklərinizi xəbər verəcəkdir. Mütləq öləcəksiniz. Bütün sevdikləriniz də öləcək. Sizdən əvvəl ya da sonra mütləq öləcəklər. Bundan 100 il sonra dünya üzərində tanıdığınız heç bir insan qalmayacaq. Hər insanın öz həyatı haqqında bitmək-tükənmək bilməyən planları vardır. Halbuki bu planların heç birinin reallaşacağı qəti deyil. Buna qarşı ölüm 100% reallaşacaqdır. İnsanlardan bəziləri uzun illər yaşayacaqlarını, hətta heç ölməyəcəklərini fərz edərək, yalnız dünyada təyin etdikləri hədəflərə çatmaq üçün səy göstərərlər. Ölümlə birlikdə başlayacaq olan əsl həyatlarını düşünməzlər. Ona istiqamətli heç bir hazırlıq görməzlər. Hesab günü bu həqiqətlə üz-üzə qaldıqlarında isə, bərpası olmayan böyük səhvə görə çox dərin peşmanlıq hissi duyacaqlar. Bir çox insan ölümü düşünmək istəməz. Bu mütləq sonun öz başına da gələcəyini ağlına gətirməz. İnsanların bir qismi düşünmədikləri müddətcə ölümlə qarşılaşmayacaqları kimi batil inanc yaratmışlar. Halbuki bu kəslər həyatda ikən ölümü düşünməkdən nə qədər qaçsalar, ölümün həqiqəti ilə qarşılaşdıqlarında narahatlıqları bir o qədər şiddətli olar. Kimsə özünü bu qaçınılmaz sondan qurtara bilməz. Quranda bu mövzu belə bildirilir. Qovulmuş şeytandan Allaha sığınıram. Hər bir kəs ölümü dadacaqdır. Lakin qiyamət günü mükafatlarını sizə tam veriləcəkdir. Kim oddan uzaqlaşdırılıb cənnətə daxil edilərsə, o uğur qazanmış olar. Dünya həyatı isə aldadıcı ləzzətdən başqa bir şey deyildir.